Türkiyənin Malatya şəhərində baş verən zəlzələ nəticəsində dünyasını dəyişən tələbə Şahin Vəliyevlə vida mərasimi keçirilir. Mərhumun dayısı Azər Hüseynov bildirib ki, dağılan binanı öz gözləri ilə görüb. Binanı gördükdən sonra başa düşdüm ki, həmin yerdən insanların sağ çıxma ehtimalı sıfıra bərabərdir. Elə bilin ki, başqa bir tikintinin 20 kama söküntüsünü gətirib oraya töküb, onun altında da insan axtarırlar. Yenə də sona qədər ümidlə gözlədik. Dedik, bəlkə də sağ çıxar. Amma təəssüf ki, onların dördünün də nəşi tapıldı. Şahin liftin yanından, digər tələbələr Şahinin yaxınlığından tapıldı. Şahin 3-cü kursda oxuyurdu. Universiteti bitirdikdən sonra idman müəllimi olacaqdı. Əlimizdə böyüyən uşaq idi. Bizim də Şahinin də böyük arzuları var idi. Bizim arzularımızı ürəyimizdə qoydu. Öz arzuları da elə özü ilə getdi.